Salam, axşamınız xeyir. Novruz Məmmədov baş nazir postundan niyə istifa verdi? Milli Şuranın bugün keçirdiyi aksiya şəhərin mərkəzində baş tutdumu? Həmçinin müsabatda seçkilərdir bu və digər mövzuları Müsabat Partiyası Başqanlığına namizəd Yadigar Sadıqlı ilə müzakirə edirik. Siz də yayımı paylaşaraq bizə dəstək ola bilərsiniz. Yadigar bəy, axşamınız xeyir. Ay vaxtınız xeyir Aytən xanım. Sizi və tamaşaçıları salamlayıram. Tamam. Yadigar bəy, Novruz Məmmədov necə hesab edirsiniz? Düzdür, təxminən bir il idi ki, baş nazir vəzifəsinə gətirilmişdi. Ancaq illərdir ki, bu hökumətin bir kadrıdır. Ümumiyyətlə, Novruz Məmmədov bu hökumətə layiqli kadr ola bildimi? Layiqincə təmsil eləyə bildimi öz hökumətini? Bilirsiniz, mən baş nazir vəzifəsi Azərbaycanda çox lazımsız, əhəmiyyətsiz, hətta arabanın 5-ci təkəri kimi deyə biləcəyimiz bir vəzifədir. Adətən onun nə ilə məşğul olması, nə sərəncamlar verməsi, nə etməsi adətən bilinmir. Və buna görə də orada layiqincə təmsil olmaq və o aydındır. Bir il 5 aydan çox idi. Aprelin 2018-ci il aprelin 21-də Novruz Məmmədov təyin olundu. Və bir il 5 ay 15 gün dəqiq desək bu vəzifəni tutdu. Bir neçə sərəncam verdi, onların ikisini İlham Əliyev ləğv elədi. Ona görə də onun Azərbaycanda ümumiyyətlə Novruz Məmmədov olsun, isir başqası olsun, baş nazirin səlahiyyətləri həddindən artıq məhduddur. Hətta ki, demək olar ki, qeyri-müəyyəndir. Həddindən artıq güclü prezident hakimiyyəti var bizdə. Adətən belə güclü prezident hakimiyyəti olan ölkələrdə baş nazir postu olmur. Necə ki, məsələn, Amerika Birləşmiş Ştatlarında yoxdur. Türkiyədə bu başqanlıq sisteminə keçəndən sonra ləğv olunur baş nazir postu. Bizdə də xüsusən hələ bir vitse prezidentimiz də var. Hələ qanunla vitse prezidentlər ola bilər. Belə olan halda baş nazir nədən ibarətdir, onun səlahiyyətləri, nə iş görür, məlum deyil və fəaliyyətini də qiymətləndirmək mümkün olmadı. Xüsusən də onu nəzərə alsaq ki, gələndə də bir elan eləmirlər ki, biz nəyə nail olmaq istəyirik, proqramımız nədir, hədəflərimiz nədir və buna görə də bir ildən sonra, iki ildən sonra, bu bir il həddindən artıq qısa müddətdə Azərbaycan üçün demək olar ki, Novruz Məmmədov çiçəyi burnunda getdi. Nəyə nail oldu, nəyə nail ola bilmədi, hansı hədəflərinə çatdı, hansına çatmadı bilmək olmadı. Onda belə çıxır ki, baş nazir sırf fəaliyyətin məhdud olduğu üçün istifa verdi. Bizdə çünki istifa mədəniyyəti o qədər də formalaşmıyor Azərbaycanda əslində. Necə oldu ki, o günlərdə deputat, bugün baş nazir istifa verdi? Deputatın da istifa vermə səbəbi məlum idi. Baş nazirin istifa verməsi isə, mən inanmıram ki, o öz xoşu ilə istifa verdi. Yəqin ki, İlham Əliyev deyib və nəyə görə də İlham Əliyev özü çıxarmayıb istifa məsələsini ortaya atıb, üzü mənə qaranlıq. Adətən hakimiyyət belə şeyləri xoşlamır. Hətta gəzən söz söhbətləri görə Artur Rəssadənin bir neçə dəfə səhhəti ilə əlaqədar olaraq vəzifədən getmək istəməsi barədə söhbətlər var idi. Amma hakimiyyət onu qoymadı və nəhayət 2018-ci seçkilərinə qədər yazıq qoca kişiyə əzab verdilər, ondan sonra işdən çıxartdılar. Yəni, daha doğrusu yenidən təyin etmədilər. Belə olan halda, Novruz Məmmədovun açığı istifa verməsi mənim ağlıma batmır. Yəqin ki, burada İlham Əliyevin göstərişi var. Səbəblərin bilmə açığın deyim ki, mən indi özümdən uydurmaq istəmirəm. İlham Əliyev yəqin nələrisə dəyişmək istəyir, yəni nədir. Amma bu dəyişməyə əvvələ mənə belə gəlir ki, baş nazirin şəxsindən daha çox onun səlahiyyətlərini dəyişməkdən başlamaq lazımdır. Baş nazirə səlahiyyətlər verilmək lazımdır. Baş nazir, adi bir nazir, nazir müavini, ondan daha yüksək vəzifədir. Hacıbala Abutalıbovu Bakı Şəhər İcra Hakimiyyətinin başçılığından çıxarıb gətirib baş nazirin müavini təyin etdilər. Azərbaycanda yekli il qeybindən ibarətdir ki, əslində bu Hacıbala Abutalıbovun vəzifəsi kiçildi. Rəsmən də olmasa, səlahiyyətlər baxımından, əhmiyyət baxımından vəzifəsi kiçildi. Belə olan halda, əgər İlham Əliyev nələrisi dəyişmək istəyirsə, ilk növbədə baş nazirin səlahiyyətlərini dəyişməlidir, ona bir səlahiyyətlər verməlidir. Yadigar bəy, icazəli piket, aksiya və yenə də qarşı durma baş verdi, saxlanılanlar oldu. Sizcə günah kimdədir?
50 nəfərli aksiyaya daha çox adam gətirən Milli Şura yoxsa hökumət? Açığın deyim ki, bilirsiniz, Müsavat Partiyası qurultay keçirməyə hazırlaşır. 4 gündən sonra olmalıdır. İndi hələ dəqiq bilmirik, olacaq, olmayacaq. Ona görə də mən bu dövrlərdə həddindən artıq məşğulam. Bugün siz 3-cü mətbuat orqanısınız ki, mən sizin müsahibə verirəm. Bundan əlavə bəzi sənədlər üzərində işləyirəm. Bugün platformamı açıqladım cəmiyyətə, siz ki, platformamı. Müsavatçıların müraciət üzərində işləyirəm. Çünki çox az rayonları gəzə bildik, bütün rayonları gəzə bilmədik. Qurultayda edəcəyim çıxış üzərində işləyirəm. Və bu səbəbdən də piketi tam izləyə bilmədim. Düz ara sıra bir yazıdan yorulanda bir başımı qaldırıb kompüterdə baxırdım. Amma tam izləyə bilmədim. Mənə belə gəlir ki, açığın deyim, cəhbəçi, milli şuraçı dostlarımız, əgər siz deyən kimidirsə, mən düzə açıq edirəm, yenə çox belə izləməmişəm. Bu piket ləğv eləmək üçün bir dəfə indi icazə veriblər. Gələcəkdə nəsə əsas götürüb başqalarına qadağa qoymamaq üçün 50 nəfərdən çox insanı ora cəlb etmək mənim fikrimcə o qədər də uğurlu bir fikir deyil. Amma hakimiyyət də təbii öz amplasındadır. Yenə də amansızlıq edir, həddindən artıq qeyri-adekvat güc tətbiq edir. Və bunlar da təbii ki, kameralara düşəlik. Dünya mətbuatına çıxırıq, dünya informasiya agentlikləri bunları yayıb, ermənilər də yayırlar, başqaları da yayırlar və bu heç birimizin xeyrinə deyil, uduzluğumuz bir şeydir. İndi gələk Müsavat Partiyasına. Son illər Müsavat Partiyasının fəaliyyəti sizin yeganə eləmir? Etdiyim müşahidələr və gəldiyim nəticələrə görə. Mənim gəldiyim nəticələr ondan ibarətdir ki, Müsavat Partiyasının reytingi xeyli aşağıdır. İstəyir Facebookda olsun, istəyir real həyatda olsun. Apardığımız müşahidələr, insanların bir danışdıqlarına bir qulaq müsafiri olanda Türklər bilmişəm. Müsavat Partiyasının və onun rəhbərliyinin adı demək olar ki, çəkilmir. Və bu məni çox təsir edir. Mən Müsavat Partiyasının həmişə gündəmdə olmasına alışmışam. Həmişə birinci müxalifət partiyası olmasına alışmışam. Və buna görə də hesab edirəm ki, belə davam edə bilməz. Müsavat partiyası, təəssüf ki, Müsavat partiyasının rəhbərliyi deyək, partiyanın bütün deməyək, bəzi üzvlərimiz də çox inciyib. Müsavat partiyasının rəhbərliyi, Müsavat partiyasının başqanı gündəm yaradacaq, insanların diqqətini özünə cəlb edəcək hadisələr yarada bilmək. Biz kütləvi aksiyalar hətta keçirə bilmirik müstəqil şəkildə. Çünki Müsavat Partiyasında idarəçilik həddindən artıq zəif səviyyədədir. Təşkilatçılıq həddindən artıq zəif səviyyədədir. Çünki bir çox vəzifələrə o təşkilatçılıq qabiliyyəti olan insanlar deyil, Başqan Arif Hacılıya şəxsən sədaqətli olan insanlar cəlb olunur. Və bundan sonra da hətta icazəli bir aksiya keçirəndə, tutalım, avqustun 22-sində Əbülfəz Elçibəyin məzarını Fəxri Xiyabanda ziyarət edəndir. 15 sentyabrda Türk şəhidliyini ziyarət edəndir və digər aksiyalarımızı. Hətta bir qadağan olunmamış aksiyalarımızı belə yetərli sayda insanları təşkil edə bilmirik və öz real gücümüzü ortaya qoya bilmirik. Bu hadisələr mənə çox acıqlandırır, bu hadisələr mənə çox təsir edir və mən hesab edirəm ki, Müsavat Partiyası belə bir qədərə, belə bir taliyyəyə layiq deyil. Daha yaxşısına layiqdir və mən onu dəyişə bilirəm. Yadkar bəy, yəni düşünürsünüz ki, bütün bunları Arif Hacılı özü istəmir deyə həyata keçirmir, yoxsa başqa səbəblər var? Mənim gəldiyim qənaət ondan ibarətdir ki, Arif Hacılı sadəcə yaxşı başqan ola bilir. Burada həm şəxsi keyfiyyətlər, həm də siyasi keyfiyyətlər olur. Birinci növbədə şəxsi keyfiyyətlərini dedim. Arif Hacılı daim özünə sədaqətli olan insanlara üstünlük verir. Nəinki iş bacaran insanlara, hətta lazım gələndə onlar mübahisə eləməyə üstünlük verən, həqiqi, doğru bildiyi işi müdafiə eləyən insanlar onu xoşlamır. O öyrəşib ki, verdiyi göstərişləri kökəndən yerini yetirən insanlar ətrafında olsun. Bu işlər istəməz partiyanın idarəçilik keyfiyyətini aşağı salır. Digər tərəfdən Arif Hacılının siyasi keyfiyyətləri buna imkan verməlidir. Apardığımız müşahidələr onu göstərir ki, Arif Hacılı ictimaiyyətdə yetə müsavat başqanına
gərəkən dərəcədə müsbət imicə malik olan bir siyasətçidir. Baxmayaraq ki, biz bunu bir qədər qaldırmağa çalışdıq, irəliləşdik, buluşduq, amma bir ortaya bir nəticə qoya bilmədik. Bunun nəticəsində də ki, bu vəziyyət var və bu vəziyyəti mütləq dəyişmək lazımdır, belə davam edə bilməz. Mənfi imiclər nələrdir? Konkret olaraq nələr nəzərdə tutursunuz, Yadigar bəy? Bilirsiniz, bir də onu demək istəyirəm ki, mən bayaq bundan qabaqki sualınıza cavab olaraq deyəcəkdim. Yəni, hər kəsin bir haqqını vermək lazımdır əslində. Ağır Fazılı Müsavat Partiyasında kifayət qədər xidməti olan bir insandır. Milli Azadlıq Hərəkatından başlayaraq, Müsavat Partiyasının bərpasında da, fəaliyyətində də, əvvəlki illərdə, 2000-2003-cü illərdə, 2005-ci ildə qazandığı uğurlarında bir xeyli zəhməti olan insandır. Amma yaxşı funksionerlə yaxşı başqan məsələsi bir qədər fərqlidir. Yaxşı funksioner həmişə yaxşı başqan ola bilmir, yaxşı sədr ola bilmir. Necə ki, yaxşı idmançının yaxşı məşqçi olması mütləq deyil. Bu mənfi imic deyəndə ki, valla laf mənfi imic falan da bu şəkildə də deməzdim, amma Müsavat Partiyasının başqanı olan çağ insanın güclü ictimai dəstək bagajı olmalıdır. Arif Azılının o ictimai dəstək bagajı yoxdur. 20 günə yaxındır ki, Quruldayla bağlı elan olunub, oktyabrın 22-sində keçiriləcək. Düzə Arif Azılı bir qədər gec verdi namizədini, amma heç kəs şübhə etmirdi ki, namizəd olacaq. Buna görə də bu müzakirələr aparılırdı və çox az sayda bir tərəf insanlar, ictimaiyyət nümayəndələri Arif Azanlı yenidən müsabatdan başqanı kimi görmək istədiklərini dilə yətirdilər və yaxud klaviyyatı yətirdik, fikir edir. Amma mən hesab edirəm ki, xeyli bir tərəf insan mənə dəstəkləyir. Bir çoxları mənim başqan olacağım təqdirdə Müsavat Partiyasına üzv olacaqlarını söyləyirlər. O söyləməyənləri də, amma rəğbətlə yanaşanları da cəlb etmək yolunda nələr edə biləcəyik, düşünürük və bəzi planlarımız var, bu var. Ona görə, hamı deyir ki, indi Arif Azıl da deyir, mən də deyirəm, Tohid bəy də deyir ki, partiyanı daha da gücləndirəcək. Amma nəyin hesabına? Partiyanı gücləndirmək üçün ictimai bir nüfuz olmalıdır. İnsanları cəlb edə biləsən, üzvlüyə cəlb edə biləsən, seçkidə səs verməyə cəlb edə biləsən, kütləvi aksiyada mitingə cəlb edə biləsən. Əgər bu yoxdursa, partiyanı necə gücləndirmək? Mən hesab edirəm ki, Arif Azılının o ehtiyacı yoxdur. Siz özünüzə müəyyən dövrdə madin olmuşsunuz. Başqanla müəyyən məsləhətləşmələr, tövsiyələr aparmamısınız ki, məsələn, Müsavat Partiyasını gücləndirmək üçün filan şey eləmək lazımdır, imicini artırmaq üçün filan şey eləmək lazımdır. Axı, burada sizin də üzərinizə məncə bir məsuliyyət düşür. Təbii, mənim də üzərinizə məsuliyyət düşür. Müəyyən bir dövr ərzində ciddi bir fikir ayrılığımız olmadan fəaliyyət göstərdik. Hətta yetərincə bir komanda şəklində fəaliyyət göstərməyə çalışırdıq və göstərildik də. Amma sonradan xüsusən bu AKM, Avropa Koordinasiya Mərkəzi ilə bağlı söz-söhbətlər ortaya çıxdı. Şayiələr yayılmağa başladı. Əsas fikir ayrılıqlarımız buradan başladı. Mən və bəzi həmfikirlərim hesab etdik ki, bu gəzən söz-söhbətləri aradan qaldırmaq üçün təsirli tədbirlər görmək lazımdır. Konkret olaraq hansı gəzən söz-söhbətlər? Yəni ki, əslində, belə deyək, təqibə təzirə məruz qalmayan insanlara arayış verilib Avropaya göndərilməsi. Pulla? Hətta bunun pulla satılması barədə söz-söhbətlər var idi. Yəni, bunu hamınız bilirsiniz. Yəni, məsələdə onu... birbaşa Arif Hacılı suçlanırdı, yoxsa ümumilikdə partiya? Partiyanın, təbii başqanın etdiyi bir şey partiyaya yapışır da, aydın məsələdir. Müsavat Partiyası, Allah uzaq eləsin, onu tələffüz eləmək deməni istəmirəm. Müsavat Partiyası arayış almaq edir. Bu, aydın məsələdir ki, partiyaya yapışır və həddindən artıq mənə narahat edir ki, edirdi, yəni o vaxtı, indi də narahat edir. Yəni, bunu ortadan qaldırmaq üçün tədbirlər görmək lazımdır. Deyirlər də, bu səbkidə yanaşmaq olmaz. Nədən ibarət idi bizim təkliflərimiz? Arayış verilməsində daha ciddi bir
prosedurlara əməl olunması, şəffaflığın təmin olunması. Əgər sanırım kimlərə arayış vermişiksə, gəlin bunu ictimaiyyətə açıqlayaq ki, ictimaiyyət görsün ki, biz heç də yalandan arayış verməmişik. Belə-belə tədbirlər var idi. O cümlədən mən hətta bir müddət ərzində bu söz-söhbətə son qoyulmaq üçün arayışların verilməsini tamamilə dayandırılmasının tərəfdarı idim. Amma razılaşmadılar, heç səni dəyişmək istəmədilər. Məsələ qaldı əvvəlki kimi. Və bundan sonra təbiidir ki, mən bayaq dediyim o hal Arif Acılı tənqidə dözümsüzdür, mübahisəyə dözümsüzdür. Öz ətrafında olanların ləbbey şəkildə ona qulaq asmasının tərəfdarıdır. Belə olan təqdirdə artıq aramızdakı çat böyüməyə başladı. Artıq partiya daxilində mənim əleyhimə buraxılan şayiələr qulağıma çatmağa başladı. Nəhayət bir çox hallarda, o cümlədən də Müsavat Partiyasının tədbirlərinə hansı siyasi partiyaların nümayəndələrini dəvət etmək və s. bu kimi hallarla bağlı fikir ayrılıqları daha da dərinləşdi. Cəmiyyət arasında heç də pozitiv imici olmayan siyasətçilərin Müsavat Partiyasının tədbirlərinə dəvət olunması cəhdi mənim etirazıma səbəb oldu və nəhayət mən başqanlıqdan istifa verdim. Çünki mən belə bir qənaətə gəldim ki, yəni bu əvvəldən də mənim həmişə olduğum bir qənaətdir. Əgər işlər düz gedmirsə, mənim düzgün hesab etmədiyim addımlar atılırsa və mən başqan müavini olaraq qalıramsa, deməli mən bunun məsuliyyətini daşıyırım. O məsuliyyəti daşımamaq üçün mən başqan müavinliyindən istifa verdim. Yadigar bəy, sizdən bir neçə gün öncə Arif bəylə canlı yayımdaydıq və Arif bəy qeyd elədi ki, Müsavat Partiyası elə bir partiyadır ki, yəni əvvəldən elə bir quruluş qoyulub ki, burada başqan partiyanı istədiyi kimi idarə edə bilməz. Yəni o hesablaşmalıdır. Mavinlərini hesablaşmalıdır, divan üzvü ilə hesablaşmalıdır. Yəni həqiqətən mi Arif Hacılı sadaladığı insanlarla, funksionerlərlə hesablaşmayıb? Mən bildiyim qədərlə divan üzvləri həmişə oponent kimidir başqana və yaxud da ki, başqan mavinlərinə. Səhv eləmirəm ki? Divanda da oponentlik eləyənlər var, həmfikir olanlar da var, təbii ki. Düzdür, nəzəri cəhətdən əslində onu bütün partiyalar haqqında demək olar da, amma istənilən partiyada elə bir afama yarana bilər ki, partiya onun artıq o demokrat bünövrə necə qoyulsun, o hava körlənə bilər. Müsavat Partiyasında təəssüf ki, o başqanın istər-istəməz bünövrə necə qoyulsun, başqanın şəxsiyyətindən, şəxsi keyfiyyətlərindən, o siyasi görüşlərindən həddindən artıq çox şey asılır. Düzdür, nəzəri cəhətdən başqan tək başına çox şey qərar qəbul edə bilməz. Divanla məsləhətləşməlidir, məclisdən səhətləşməlidir. Məsləhətləşməlidir. Amma aydın məsələdir ki, bir çox hallarda da əgər Arif Acılı deyirsə ki, filan hadisə filan cür olub, məclis üzvləri, divan üzvləri adətən onu inanırlar. Amma bir çox hallarda heç də bu həmişə belə olmur. O cümlədən sizin təxminən bir il qabaq Meydan TV-yə debatə dəvət etməyə hadisəsi kimi Arif Acılı ilə qədər də iddia edir ki, siz ona demişdiniz ki, debat olacağını deməmişdiniz, amma əslində mən inanmıram ki, insana qəfildən debata çağırsınlar, müsahibəyə yox. Yadigar bəy, baxın, qeyd elədiniz ki, Müsavat Partiyasının mövqeyləri kifayət qədər zəifləyib cəmiyyət içində. Bu AKM məsələsindən başqa, həm də məsələn, qeyd elədiniz ki, piketlər, mitinglər, aksiyaların keçirilməsi çox zəifləyib və s. Mən bir müddət öncə həm də bunu eşitmişdim ki, yəni Arif Hacılı sırf ona görə mitinglərə, piketlərə çox yer vermir ki, üzvlərinin həbs olunmasını istəmir və düşünür ki, mübarizə həbsdə yox, azadlıqda olanda daha effektiv olur. Və bunun nəticəsi nədən ibarətdir? Ondan ibarətdir ki, Müsavat Partiyasının reytingi düşür başa. Biz illərimizi vermişik bu partiyaya. Müsavat Partiyasının millərlə üzvü illərini veriblər, çox şeylərindən imtina ediblər, çox məqumiyyətlərə uğrayıblar. O cümlədən hətta illər keçdikcə öz övladlarının kariyerası, öz övladlarının taleyi bu mübarizənin güruğuna çevrilib. Və bugün belə
mülayim müxalifətçiliyə heç kəs həbs olunmasın filan. Bu nə dərəcədə Müsavat Partiyasına uyğundur? Müsavat Partiyasının üzvlərinə bizim yanaşma ondan ibarət olub ki, biz həbsə can atmırıq, amma həbsdən də qorxmuruq. Biz doğru bildiyimiz bir şeyi edirik. Əgər hakimiyyət bunu həbs edib, buna görə bizi həbs edəcəksə, artıq hakimiyyətin seçimidir. Biz bilə-bilə gəlin mənə həbs edin taktikasını da sərgiləndirir. Amma əgər Müsavat Partiyasının imicini xilas etmək üçün, Müsavat Partiyasına reyting qazandırmaq üçün həbslərə də gedmək lazımdırsa, bunu da edərik və necə ki etmiş. Sizə bir nümunə gətirim. 2015-ci ildə bu Avropa oyunları ilə bağlı, yadınızda isə may ayının ortalarındaydı da bu hadisə. Söhbət gedirdi ki, belə mayın 28-ində əff ola bilər və o cümlədən mən, Tofiq Yağıllı, Fərəz Kərimli o zaman həbsdə idik, azadlığa çıxa bilərik. O zaman Müsavat Partiyasında bu dünya ölkələrini, Avropa oyunlarını boykot etməyə çağırmaq və yaxud çağırmamaqla bağlı müzakirələr oldu. Bəziləri fikir səsləndirmişlər ki, əgər biz çağırırsaq boykota, hakimiyyət azığa düşüb həm bizləri azad etməsi mayın 28-ində. Bizim fikrimiz öyrənildi. Mənim Tofiq Yağımlının Fərəz Kərim. Bizim yanaşmamız ondan ibarət oldu ki, biz artıq neçə ildir, mən 2 ilə yaxın idi artıq həbsdəyim, Tofiq bəy 2 ili keçmişdi. Biz ona görə burada həbsdəyik, əfərzəsi yazmırıq, hakimiyyətə nəsə bir reverans eləmirik ki, Müsavat Partiyasının imicini. Əgər Müsavat Partiyasının imici indi boykot çağırışına tərəfdardırsa, bu addım müsavatda xal qazandıracaqsa, imicini yüksəldəcəksə, təbii bunu etmək lazımdır. Bizim həbsdə qalmağımızdan qorxmaq lazım deyil. Və yenə təkrar edirəm, əgər Müsavat Partiyası doğru bildiyini etməlidir. 2014-cü ildə konstruktiv müxalifətçilik deyilən təklif edən namizədlər də var. Əgər biz onu yox, Arif Acınlı seçdiksə, onun belə konstruktiv müxalifətçilik etmək ixtiyarı yox. O zaman belə hesab eləmək olar ki, Yadigar Sadıqlı başqan seçilsə, müsavatlı siyasi məhbusların sayı artacaq. Ona hakimiyyət biləcək. Ona hakimiyyət biləcək. Mən əlbəttə siyasi məhbusun olması partiya üçün bir yükdür. Rahatlıqdır, onun özünə diqqət, ailəsinə diqqət. Asan bir şey deyil. Amma hər bir üzvümüz Müsavat Partiyasının üzv olarkən bilir ki, nəyə gedir, ona nə gözləyə bilər. Və biz də bir, bu hakimiyyətlə, bu həddindən artıq yırtıcı bir hakimiyyətlə mübarizə apardıqsa, o cümlədən həmin siyasi məhbusun ailəsinə də, özünə də diqqət yetirməyə hazır olmalıyıq. Yenə deyirəm, bu Yadigar Sadıqlının seçimi olmayacaq. Yadigar Sadıqlı bildiyi, doğru bildiyi taktikanı sərgiləyəcək, o seçim isə hakimiyyətin olacaq. Yadigar bəy, başqan seçilsəz daha nələri dəyişəcəksiniz Müsavat Partiyasından, nələri yenilik kimi gətirəcəksiniz, hansı ki, yəni bu vaxta kimi Müsavat Partiyasına tədbiq olunmuyor? Müsavat Partiyasında bir çox, məsələn, gəncləri cəlb etmək üçün, həvəsləndirmək üçün ola bilər partiyaya üzv olsunlar, ola bilər heç üzv olmasınlar, sadəcə olaraq Müsavat Partiyasına gedib gəlsinlər, əlaqə saxlasınlar, Müsavat Partiyasına yaxın bir çevrəni formalaşdırsınlar. Bunun üçün müxtəlif tədbirlər keçirməyi planlaşdırdı. İndi bəzi şeyləri fikirləşirik. Məsələn, Müsavat Partiyasının qərargahında bir film nümayişləri təşkil etmək olar, insan hüquq və azadlıqlarından bəhs edən filmlərin nümayişi və filmdən sonra da bunun müzakirəsinin təşkil olunması. Belə bir planlarımızı belə ağlımda var, bir layihə kimi. Tutalım, hər hansı bir əyləncəli tədbirlərin keçirilməsi, Müsavat Partiyasının qərargahında həmin zalımızda birgə gənclərlə bir yerdə idman oyunlarının tamaşasını təşkil etmək olar, çay, kofe, süfrəsi də təşkil etmək olar, gənclər gəlib orada baxsınlar. Deməli, bu tarixi hadisələrin il dönümü ilə bağlı tədbirlər, xüsusən də insan hüquq və azadlıqları ilə bağlı müxtəlif sənədlərin qəbulu, müxtəlif hadisələrin, inqilabların, nə bilim nə, bunların il dönümü və yaxud həmin hadisələr həsr olunan bir tədbirlər keçirmək olar. Belə səmimi şəkildə, yəni başqan gedib yuxarı başda oturub
ağ köynək qalışıqdan falan belə rəsmi tədbirlər yox. Daha özəl bir tədbirlər. Və başqan da gənclərin arasında oturmaqla, elə gənclərə də söz verməklə, bir tarixçiləri çağırmaqla, da onlar yuxarı başdan danışsınlar. Belə-belə tədbirlər keçirmək fikrimiz var. Bundan əlavə, həm də necə deyək, gənclərin dilini gənclər bilər. Müsavat gənclər təşkilatının üzvləri ilə məsləhətləşib daha nələr etmək olar, bunu edəcəyik. Yəni, elə irad bildirdiyimiz şeylərdən biri ki, tutalım, Arif Hacılıq istəyir ki, ancaq bunun ətrafında bunun iradəsini yerinə yetirən insanlar olsun. Bundan uzaq olacaq bir kollektiv idarəçilik, necə ağıl-ağıldan üstündür. Bir ola bilər ki, bir müavinin mənimlə mübahisə edə-edə məni inandırsın ki, sizin təklif etdiyiniz iş düzgündür, aqdım düzgündür, amma mən axırda onun dediyinə inanım. Belə hadisələr, kollektiv idarəçilik, ən əsası bilirsiniz, hakimiyyətin təkcə siyasi düşərgə baxımından deyil, həm də dəyərlər və o dəyərlərə sədaqət baxımından alternativi, real alternativi olduğunu ortaya qoyacaq. Yəni, nəyi demək istəyirəm mən? Deyirik ki, hakimiyyət tənqidə dözümsüzdür, amma müxalifət bir çox hallarda özü tənqidə dözümsüz olur. Biz nümayiş etdirəcəyik ki, biz hakimiyyətin alternativi, tənqidə dözümlüyük. Biz bir çox hallarda deyirik ki, hakimiyyət şəffaf fəaliyyət göstərmir, amma Müsavat Partiyasının rəhbərliyi bugünə qədər özünün dediyinə görə 197 arayış verib 5 il ərzində. Mən divan üzvü olanlar o arayışlarla tanış ola bilmirəm, qeyri-şəffaf fəaliyyət göstərir. Hətta divan üzvlərinə Müsavat Partiyasında toplanan üzvlük haqları ilə bağlı hesabat verilmir, amma biz hakimiyyətə tənqid edirik ki, hesabatlılığı yoxdur bu hakimiyyətin. Biz ona alternativ olduğumuzu sübut edəcəyik. Müsavatın prinsiplərinə dəqiq əməl edilməsini tələb edəcəyik Müsavat Partiyasının üzvlərindən. Hakimiyyəti tərifləyən, hakimiyyətə bir çox hallarda yardım edən, nə bilim, Mehriban Əliyevanı hakimiyyətin prezidentliyə ən layiqli namizəd kimi təbliğ edən Novella Zəfəroğlu kimi üzvlərin partiyası aralarında qalmasına imkan verməyəcəyik. Üzvlərimizin də o müsavatçılar, demokratiya, insan hüquqları prinsiplərini tam əxs eləməsinə çalışacaq. Tutalım, hər hansı bir üzvümüz mitinglərdə fəallıq edir, polisin qabağından qaçmır, döyüşür, vuruşur, amma gəlir sosial şəbəkədə kimisə tutalım etnik mənsubiyyətinə görə və yaxud dini mənsubiyyətinə görə təhqir edirsə, biz belə hallara qarşı barışmaz olacaq. Baxmayaraq ki, o icazəsiz aksiyada tutalım qəhrəmanlıq edir. Belə-belə prinsiplərimizə sadiq olacaq və mənə əminəm ki, Azərbaycan xalqı intuisiyası ilə duya bilir bunları və bizim bu əməyimizi qiymətləndirəcək. Yadigar bəy, Milli Şura ilə münasibətlərə yenidən baxılacaq mı, tənzimlənəcək mi? Çünki mənə elə gəlir ki, soyuqluq var arada. Bəli, müəyyən soyuqluq var. Bilirsiniz, Müsavat Partiyası o vaxt Milli Şuranın tərkibindən sonra bu münasibətlərdə soyuqluq yarandı. İndi nisbətən hələ babatdır. Amma bilirsiniz, mən də bir məqalə də yazmışdım bu yaxınlarda. Dustaq dilemması və yaxud Azərbaycan müxalifəsi, nəsə belə bir şeydir. Azərbaycanda mübarizə aparan insanlar, təşkilatlar bir-birinlə əməkdaşlıq etməyə məhkumdur. Başqa bir yolu yoxdur əslində. Sadəcə olaraq, niyə bu şəkil alır? Kifayət qədər qəliz mövzudur ki, bir adi bir qığılcımdan görürsən ki, günlərlə, aylarla təşkilat üzvləri bir-birlərini təhqir edirlər, buluşurlar, döyüşürlər. Bunu ortadan qaldırmaq lazımdır, əlbəttə. Əgər hər hansı bir təşkilatın fikri ilə, addımı ilə razı deyilsənsə, bunu tənqid etmək hüququmuz var, amma onların da bizi tənqid etmək hüququ var, amma bunu günlərlə söyüşə, qarışa, davaya çevirmək heç də rasional addım deyil. Biz müxalifətlə, Milli Şura ilə də, Real Partiyası ilə də, gənclərin təşkilatı ilə də əməkdaşlıq etməkdə maraqlı olacaq, Azərbaycana xeyrin olacaq. Sadəcə olaraq, bunun üçün, bu əməkdaşlıqda bərabər hüquqlu tərəf olmaq üçün ilk növbədə Müsavat Partiyası güclü olmaq. İlk növbədə Müsavat Partiyasını gücləndirəcəyik. Yoxsa bir kiçik qardaş, kiçik partinyor rolunda əməkdaşlıq etmək Müsavat Partiyasının tarixinə, ənənələrinə yarışacaq bir şey deyil. Müsavat Partiyasını güclə edəndən sonra bərabər şəkildə əməkdaşlıq edəcəyik.
Yadigar bəy, baxın, qeyd edirsiniz ki, məsələn, elə şeylər olub ki, yəni şəffaflıq baxımından. Mən yəni siz özünüz də hələ əl çatımda olmamısınız o məsələlərə. Amma özünüz indi divan üzvüsünüz, eləmi? Yəni həqiqətən bir divan üzvündə olanlar bir başqanla mavindən o hesabatlığı ala bilməyib. Bəlkə bu tələbkarlıq məsələsində siz özünüzə bir qədər zəifsiniz. Sizə deyim ki, bu yaxınlarda bir neçə ay bundan öncə məlum oldu ki, rəhbərlik özü açıqladı, 197 arayış verilməsin. Arif Acılı bunu elan elədi, səhv edəmirəmsə. Hər halda ya başqan ya da başqan müavinlərindən kimsə bunu elan elədi. Və bundan sonra bir müsahibə, deməli bu kütləvi informasiya vasitələrindən birinə müsahibə verirkən, bu məsələyə mən toxundum ki, bəs bizim məlumatımız yoxdur, 197 arayış kimə verilir. Bundan sonra Tofiq Arif bəyi həmin kanala dəvət etdilər. O sualı verəndə Arif bəy dedi ki, heç bir problem yoxdur. Mən Lənkərandaydım həmin vaxtı. Bu zaman Tofiq bəy müraciət elədi. Deməli, bu icra aparatının rəhbəri Gülağa Aslanlıya avqustun 5-də müraciət edib. Və 197 arayışla tanış olmasını istəyib, siyahını istəyib. Və üstündən 2 aydan çox keçməsinə baxmayaraq, heç bir cavab verilmir. Yəni, indi çox tələbkar olmaq, yəni, gedib partiya yoldaşlarımızla dalaşaq, neyniyək, bir şuluqsalar, neyniyək. Bir fakt deyim sizə ki, fevral ayında yadınızdadırsa, bilmirəm sizin diqqətsiz çəkdiyə yox, bir saxta arayış peyni oldu. Güya ki, mənim adım keçən və Salyan təşkilatının sədri kimi güya imzaladığım bir arayışdan söhbət edir. Və mən bugünə kimi partiya rəhbərliyindən bunu baxmayaraq ki, dəfələrlə soruşmuşam. Bugünə kimi mənə elan olunmur, bildirilmir ki, bu arayış onların əlinə harada keçir. Mənim çox şübhələrim var bu arayışın mənbəyi bağlı. Və çox maraqlı haldır ki, mənim adım keçir. Mən özüm divan özüm. Hansı haqla, hansı əsasla başqa bir divan üzvünün bu haqda məlumatı ola bilər, amma bunu məndən gizlədirlər. Çox acınacaqlı bir vəziyyətdir, xoşa gələnmir, müsavatə yaraşan vəziyyətdir. Düzə o arayış, mənim adım keçən arayış məsələsi ümumiyyətlə həddindən artıq bir qaranlıq və xoşa gəlməz bir şey. O şübhəli mənbə nədir, kimdir? Bəlkə açıqlayasınız. Çünki dediniz ki, bu arayışın mənbəsi özü də mənim üçün şübhəlidir. Yəni ki, mən, yaxşı bu sizin əvvizə keçib bu arayış, haradan keçib? Yəni bu adi bir şeydir, tutam, bu arayış edib çıxıbsə əgər Almaniyaya, Almaniyada hər hansı bir müsavatçının, AKM üzvünün əlinə keçibsə və onu sizə göndəribsə, bunu mənə bildirməkdə, məsələn, flankəs və flankəs bunu göndərib, bunu mənə bildirməkdə nə çətinliyi var ki? Əgər bunu mənə bildirmirsinizsə, nəyə görə? Məndə çox böyük şübhələr var ki, o arayış bəlkə də elə buralarda hazırlanıb, məni ləkələmək üçün, mənə çirkəb atmaq üçün hazırlanıb. Yadigar bəy, Tofiq Yaqublu ilə fikir ayrılıqlarınız var. Nədə o fikir ayrılıqları? Hansı məsələlərdə? Bilirsiniz, Tofiq bəy ilə bizim bir centilmən razılaşmamız var ki, bir-birimizin əleyhinə təminat aparmayacaq. Amma həqiqətən də, yəni bu gəlişi gözəl bir söz deyil, bir çox məsələlərlə bağlı fikir ayrılıqlarımız var. Və əslində bunu partiya rəhbərliyində təmin insanlar da, o cümlədən başqan da, Arif bəy də gözəl bilir. Çünki divan müzakirələrində, məclis müzakirələrində bu fikir ayrılığımız həmişə ortaya çıxır. Elə hallar olur ki, dəfələrlə mən və Arif Acılı başqaları ilə bir yerdə həmfikir olmuşuq. Tofiq bəy başqa mövqə sərgiləyib. Yəni, belə bir fikir ayrılıqlarımız həqiqətən də var, amma o centilmən razılaşmasına görə mən indi Tofiq bəyin o fikir ayrılığımı əgər izah edəcəyəmsə, sonra özümün haqlı olduğumu, Tofiq bəyin haqsız olduğunu bir əsaslandırmağa çalışmayız zorunda olacaq. Bu da artıq Tofiq bəyin əleyhinə təbliğat. Amma həm də mən işitmişdim ki, Tofiq bəy sırf seçkilərə ona görə qatılır ki, səslər parçalansın. Bu nə qədər yani, rival bir söhbətdir. Mənə düşməmçiliyi var. Yox, Tofiq bəy də hesab edir ki, mən haqqı da var.
müsavat başkanlığına öz namizədliyini irəli sürməyə, müsavat başkanlığına iddia etməyə. Tofiq bəy təkcə müsavat partiyasında deyil, Azərbaycan siyasətində ən fədakar insanlarından biridir. Bunu heç kəs inkar etməz. Öz iddiasını ortaya qoyur. Mən belə nəsə qaranlıq, konspirologiya bir ideyalar üstünlük verməzdim. Hörmətli bəyin iddiası var və o iddiasını ortaya qoyub. Mən də onun bu fikrinə hörmətlə yanaşıram. Amma tutam kiminsə xeyrinə namizədliyin geri götürəcək kimi fikirlər, bilirəm, belə şayiələr də dolaşır. Tamamilə əsasısı Tofiq bəydən mən də sona qədər seçkilərdə iştirak edəcəm. Siz səhv eləməmişsiniz, dünən APA-ya bir açıqlama vermişdiniz. Məni orada cəlb eləyən bir cümlə oldu, istəyirəm ona aydınlıq gətirəsiniz. Qeyd edirsiniz ki, mən istəyirəm ki, müsavat partiyası tam sərbəst fəaliyyət göstərsin. Baxın, cümlə belədir. Mən müsavat partiyasının daha sərbəst fəaliyyət göstərməsinin tərəfdarıyam. Yadımdadır, ehtiyac yoxdur. Yəni, nə demək istəyirəm? Yəni, Tofiq Yaqublu seçilərsə daha sərbəst olmayacaq müsavat partiyası. Tofiq bəy, belə deyək, Milli Şöylə ilə daha sıx müttəfiqliyin, müttəfiq münasibətlərinin tərəfdarıdır. Mən isə fikirləşirəm ki, elə məqamlar olar ki, bizim düşüncələrimiz, doğru bildiklərimiz Milli Şöylə ilə üst-üstə düşə bilər. Elə hal ola bilər ki, real partiyası ilə üst-üstə düşə bilər və yaxud da ola bilər ki, heç biri ilə üst-üstə düşməsin. Məsələn, mən seçkilərdə iştirak etməyin tərəfdarıyam. Müsavat partiyasında da əksəriyyət əsasən seçkilərdə iştirak etməyin tərəfdarı olur. Amma Milli Şöylə bir neçə müddətdir ki, ümumiyyətlə Xalq Cəbhəsi, sonra da Milli Şöylə seçkilərdə boykot təbliğatı aparırlar bir mənalı şəkildə. İndi də onu səsləndirirlər. Belə olan halda təbii ki, biz artıq onlardan həmin sahədə əməkdaşlıq edə bilməliyik və əgər seçkidə iştirak qazanırsak. Real iştirak etmək istəyir, real partiyasından əməkdaşlıq edə bilməliyik. Amma kütləvi aksiyalar məsələsi var. Mən kütləvi aksiyaları da normal baxıram və tərəfdarıyam onların mütəmadi olaraq keçirilməsini. O məsələdə işte, Milli Şöylə ilə bir yerdə partnyorluq edə bilərik, əməkdaşlıq edə bilərik. Sərbəstlik deyəndə onu nəzərdə tuturam və yaxud ola bilər ki, nə reallığa, nə Milli Şöylə ilə üst-üstə düşməyən müstəqil bir addım atıb. Onu nəzərdə tuturam, mən sərbəstlik deyəm. Yadigar bəy, baxın, burada bir cümlə də var, maraqlıdır. Qeyd edirsiniz ki, Milli Şuranın kütləvi aksiyalarında da Müsavat Partiyası zəif duruma düşməsi nəticəsində bərabər hüquqlu tərəfdaş kimi çıxış edə bilmir. Yəni, həqiqətən də digər partiyalar müsavatı artıq zəif görür deyə onunla əməkdaşlıq etmir. Yəni, əməkdaşlıq, ona baxanda bir növ belə əməkdaşlığın bir növüdür. Salam, Milli Şöylə miting keçirir və Müsavat Partiyasını da dəvət edir. Orada adətən bir və yaxud iki üzv müsavatçı çıxış edir. Bir qonaq qismində də Müsavat Partiyası təəssüf ki, bayaq dediyim gibi, Arif Acınlının yanlış siyasəti nəticəsində zəif duruma düşdüyü üçün müstəqil aksiyalar keçirə bilmir. Çünki o aksiyaların yetərincə çoxsaylı olduğuna arxayın deyil, olacağına arxayın deyil. Və buna görə də Milli Şöylə miting keçirəndə biz orada qonaq qismində iştirak edirik. Kiçik partiyon qismində iştirak edirik. Gözlüyü ki, açan Milli Şöylə miting edəcək, biz orada qonaq olacaq, sözümüzü deyəcək. Halbuki biz güclü olanda, ola bilər ki, Milli Şöylə ilə bir yerdə ümumiyyətlə birgə təşkilatçılığından, bütün məsuliyyəti siyasi, maddi, digər məsuliyyətlərin bir yerdə daşımaqla birgə aksiyalar təşkil edək. Və yaxud da ola bilər ki, tamamilə müstəqil şəkildə öz aksiyamızı təşkil edək və biz başqalarını qonaq kimi dəvət edək. O, təəssüf ki, bilirsiniz, Müsavat Partiyası artıq uzun müddətdir. Aksiyalar keçirməyir və hətta buna bir cəhd də göstərməyir. 2019-cu ildə bir dəfə aprelin 7-sində bir yürüş üçün müqayisə etmişdi. O da yürüşə icazə verilməyəcək, qabaqcadan məlum. Və sonuncu bir sualım da var. Əgər Arif Hacılı yenidən başqan seçilərsə, hansı addımlar atılacaq? İstefanız olacaq mı partiyadan? Mənim? Bəli. Xeyr. Mən bilirsiniz, bu sualı istədiyim kimi cavab verəndə həddindən artıq pafosuz
İstəmirəm belə pafoslu çıxsın. Mən müsavatçıyım Aytən xanım. Bəli. Amma çox pessimistəm Arif Azmının, əgər növbəti dəfə başkan seçilərsə, müsavatın növbəti 5 illik üçün həddindən artıq pessimistəm. Və belə olan halda sadəcə olaraq sıravi müsavatçı kimi qalacaq. Mən hesab etmirəm ki, burada hər hansı bir yerdə təmsil olunmaq, cəhd göstərmək, nəm çalışmaq, buluşmaq. Bir sıravi üzvdən nə tələb olunursa onu edəcəyim təbii. Amma başqa hallarda mənə belə gəlir ki, boşuna zəhmət olacaq. Arif Azılı Müsavat Partiyasını zəiflədəcək. Yəni, daha qarşıdakı 5 ildə nə qədər zəifləmə ola bilər? Hansı sahələrdə daha da reyting aşağı düşə bilər? Valla, bunu proqnozlaşdırmaq çətindir. Əgər belə davam edirsə, çox həddindən artıq çox zəifləyər. Bilirsiniz, partiyada canlı orqanizmdir, canlı insanlardan ibarətdir. Əgər partiyaya yeni üzvlər gəlmirsə, yeni simalar gəlmirsə, istər-istəməz təbii zəifləmə gedir. Bizim rayon təşkilatları, elə rayon təşkilatlarımız var ki, bir-iki nəfərdən asılı vəziyyətdədir. Yəni, yaşlı insanı 60-70 nə bilim yaşında olan insanlar, əgər onun bir gün əcəl gələrsə, onlar həyatlarını dəyişərsə, o təşkilat artıq itirilmiş olacaq. Çünki yeni nəsil gəlmir, yeni adamlar gəlmir. Həmin təşkilat ona görə var ki, o həmin rayonda filan kəs var. Bu 5 il ərzində nələr baş verəcək, nələr olacaq, hansı təşkilatlar itirəcək, hansı qalacaq, bunları söyləmək çətindir. İnşallah belə olmaz. İnşallah qalib gələrik, müsavatı yenidən gücləndirərik, müsavat buna layiq deyil, müsavat daha yaxşısına layiqdir və yenidən biz müsavatı Azərbaycanda ilk növbədə birinci partiya edəcəyi, sonra da ki, hakimiyyətə daşıyacaq. Yadigar bəy, burada izləyicilərin də sualları var, onları da səsləndirmək istəyirəm. Malik Əli yazır ki, Yadigar bəy, niyə sizin Tofiq Yaqublu ilə birgə görüşünüz daxil olmaqla və Arif Hacımlar rayonlardakı görüşünüzə hökumət maniyə yaradır? Amma radikal Tofiq Yaqublu tək başına olan tədbirlərini rayonlarda sakit şəraitdə heç bir müdaxilə olmadan keçirir. Bunu nə ilə izah edə bilərsiniz? Valla, hakimiyyət bir qədər özün göstərdi. Olur da belə, Arif Azılı da tək gedmişdi Cəlləbada görüşə, ona da müdaxilə oldu. Biz ikimiz elə vaxt olub ki, gedmişik, heç bir manəsilik törətmədik. İki nəfər belə görüşlərimiz olub. Amma ola bilər ki, adı sual verən bəy onu diqqətlə izləməyib. Biz də yerlərdə müsavatçılara problem yaratmamaq üçün o görüşlərimizi çox elan eləməmişik, reklam eləməmişik. Amma yer edirəm, Tofiq bəylə ikimizin bir yerdə keçirdiyimiz görüşlər olub ki, hakimiyyət müdaxilə etməyib. Sadəcə son şənbə bazar günləri, bilirsiniz, bizim Lənkəran təşkilatının birinci toplantısına hakimiyyət mane oldu və toplantı alınmadı. Buna görə mən şənbə bazar günləri yenidən Lənkərana gedib o toplantını təşkil etməyə çalışdım. Şükür bu dəfə alındı və Uluzay nümayəndələrini seçdik. Həmin bu iki gün ərzində Tofiq bəy tək görüşlər keçirdi. Burada yəni başqa bir məna axtarmaq lazım deyil. Friedman yazır ki, Yadigar bəy, Müsavat Partiyası daxilində başqan seçkilərində namizədlərə yaradılan şəraitdən razısınız mı? Yəni, bərabər hüquqlu şərait var mı partiyalarda seçkilər üçün? Azdan çoxdan var. Təbii, inzibati resursdan istifadə həmiş oldu. Bugün Arif Azılının keçirdiyi tədbir də o sıradan idi. Tüm Bakı təşkilatlarının işləri, ki, partiyanın bütün strukturlarının bir namizədin görüşünün təşkili üçün təmərküzləşməsi. Təbii, istər-istəməz belə bir qeyri-bərabər hala rast gəlindi. Partiyanın strukturları da, partiyanın qərargahı da, partiyanın informasiya resursu olan Bassa Info saytı da daha çox hazır ki, başqanı reklam edirlər. Mən bugün seçki platformamı paylaşmışam, amma bilmirəm, məndə məlumat yoxdur. Bassa saytı həmin platformanı paylayıb, paylaşıb yoxsa paylaşmayıb. Əslində, partiyanın resursu olduğuna görə paylaşmalıdır. Tam deyil, amma hər halda yox da deyil. Müəyyən qədər keçirdik. Rayon təşkilatlarının sədrləri zəng edib görüş istəyəndə normal şəkildə təşkil edirlər. Qanaatkar səviyyədə
görüşlər təşkil olunur. Şənbə bazar günlərinə düşəndə daha yaxşı alınır. İş günlərinə düşəndə o qədər də deyil. Amma yenə də qənaətbəxş olur. Yəni, xüsusi bir şikayət edəcək bir şey yoxdur. Yadigar bəy, çox sağ olun. Təşəkkür edirəm suallarımızı cavablandırdığınız üçün. Buyurun, mən sizə də təşəkkür edirəm bizi izləyən tamaşaçılara. Sağ olun, uğurlar. Sağ olun, çox sağ olun.